Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Aidiyyə İctimai Birliyi və Bakı Nəqliyyat Agentliyinin birgə təşkilatçılığı ilə Zığ Heydər Əliyev Beynəlxalq Hava Limanı magistral avtomobil yolunun ətrafında ağac əkmə aksiyası keçirilib. Tədbirdə ümumilikdə 250-dən çox insan iştirak edib. Aksiya bu yaz özün bir təbiət yarat devizi ilə başlanan yaz ağac əkmə kampaniyası çərçivəsində davam edir. Yaz ağac əkmə aksiyasında 2,5 hektar ərazidə 1600 badam ağacı əkilib. Gəlin dostlar, gəlin yandır axşama. 6,5 hektar ərazinin 2,5 hektar sahəsində 1600-dən çox badam ağacları əkildi. Əkilmiş bütün bu ərazilər hamısı damcılı suvarma sisteminə təmin olunmuşdu ki, bu da əkilmiş ağacların inkişafına, onların rahat becərilməsinə özü bir şərait yaradır.